Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızları Leyla Əliyeva Azərbaycanın işğaldan azad edilmiş mədəniyyət paytaxtı Şuşada olublar. Ölkə başçısı Şuşanın mərkəzində Azərbaycan bayrağını asıb. Həmçinin Ermənistan Silahlı Qüvvələrinin 1992-ci ildə Şuşanı işğal edərkən, Üzeyir Hacıbəyli, Xuşudbanun Atavan və Bülbülün gülləbaran edilmiş heykəllərini Şuşaya qaytarıb. Güllələnmiş heykəllər Azərbaycan Prezidenti İlham Əliyevin səfəri zamanı Şuşaya aparılıb və dövlət başçısı heykəllərin açılışını edib. Qeyd edək ki, həmin heykəllər işğaldan sonra Bakıya gətirilmişdi. Prezident İlham Əliyevin iştirakı ilə Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolunun 27-ci kilometrliyində Füzuli-Şuşa yolunun, həmçinin Füzuli rayonunda hava limanının təməl qoyma mərasimi keçirilib. Mərasimdə çıxış edən prezident deyib ki, çətin reliefə malik olan ərazilərdə dolama yolların yerinə körpü və tunellərin tikintisi nəzərdə tutulur. Yeni yol Füzuli hava limanı ilə əlaqələndiriləcək və bu yoldan isə bulağına yeni yol çəkiləcək. Əli Həsənov məşhur pasajı satışa çıxarıldı. Bu barədə məlumat verən mənbənin bildirdiyinə görə, ümumilikdə Prezident Administrasiyasının keçmiş şöbə müdürü Əli Həsənov tərəfindən 15-ə qədər kitab mağazası, Azər Kitabın inzibati binası və 10 hektara qədər ərazisi olan kitab bazası simvolik qiymətə özəlləşdirilib və bütün bu obyektlər Əli Həsənovun yaxınlarının adına keçirilib. Azər Kitabın inzibati binası Səbail rayonu Əlizadə küçəsi 8-də yerləşir və sahəsi 800 kvadrat metrdir. Həmçinin o da qeyd edilir ki, son aylara qədər kitab bazaşından aylıq haqları Əli Həsənovun həyat yoldaşı Sona Vəliyeva yığırmış. Məlumat üçün bildirək ki, ucuz qiymətə özəlləşdirilən kitab bazaşı 1898-ci ildə Orucov qardaşları tərəfindən açılmışdı və buranın tarixi əhəmiyyəti olduqca mühümdür. Yanvarın 15-də Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Pakistan İslam Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Bilal Haye ilə görüşüb. Müdafiə Nazirliyindən verilən məlumata görə səfir ölkəmizdə diplomatik fəaliyyətə başlaması münasibətilə təbrik edən Müdafiə Naziri Azərbaycan ilə Pakistan arasında əməkdaşlığın genişləndirilməsi istiqamətində ona uğurlar arzulayıb. Görüşdə hərbi əməkdaşlığın hər iki ölkənin maraqlarına cavab verdiyi əsas gətirilib. Bu istiqamətdə səylərin daha da artırılmasının zəruriliyi vacib hesab edilib. Müzakirələr zamanı Azərbaycan ordusu ilə Pakistan və Türkiyə silahlı qüvvələrinin müxtəlif qoşun növlərinə cümlədən xüsusi təyinatlı qüvvələrin cəlb edilməsi ilə birgə hərbi təlimlərin keçirilməsi, təcrübə mübadiləsi məqsədi ilə hərbi qulluqçuların qarşılıqlı səfərlərinin təşkili və bir sıra digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Müdafiə Naziri ölkəmizə göstərilən humanitar yardıma və beynəlxalq səviyyədə daim Azərbaycanın haqq işini dəstəklədiyinə görə Pakistan xalqına və dövlətinə minnətdarlığını bildirib. Səfir azad edilmiş ərazilərin minalardan və partlamamış tursatlardan təmizlənməsi prosesində Pakistan mütəxəssislərinin də iştirak etməyə hazır olduğunu xüsusilə vurğulayıb. Görüşdə ölkələrimiz arasında hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılıb. İki ölkə arasında hərbi əməkdaşlığın dostluq və qardaşlıq münasibətləri üzərində qurulduğu və tərəflər üçün qarşılıqlı faydalı olduğu vurğulanıb. Azərbaycanda vaksinasiyanın başlayacağı tarix açıqlanıb. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov məlumat verib, o deyib ki, gələn həftənin əvvəli Azərbaycanda vaksinasiyaya başlanılacaq. Sərtləşdirilmiş karantin rejiminin yumşaldılıb-yumşaldılmaması barədə isə hələ ki məlumat yoxdur. Almaniya olduqca maraqlı addım atıb, belə ki, Almaniyada karantin qaydalarını pozanlar üçün həbsxana yaradılacaq. Məlumata görə, karantini dəfələrlə pozanlar üçün hazırlanan yer rəsmi olaraq məcburi yaşayış yeri adlandırılacaq. Həbsxana üçün yer artıq seçilib, bu, Saksoniyada 2017-ci ildə qaçqınlar üçün tikilmiş yataqxanadır.
Yanvarın 26-sında İran İslam Respublikasının Xarici İşlər Naziri Cavad Zərif Moskvaya işgüzar səfər edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova məlumat verib. O deyib ki, Cavad Zərif səfər zamanı Rusiyalı həmkarı Sergey Lavrovla aktual beynəlxalq məsələlərə dair fikir mübadiləsi aparacaq. O cümlədən Dağlıq Qarabağdakı vəziyyət, İranın nüvə proqramı ilə bağlı hər tərəfli birgə fəaliyyət planı ətrafındakı situasiya, Suriyada, Əfqanıstanda və Fars Körfəzi regionundakı vəziyyət müzakirə olunacaq. Həmçinin iki ölkənin energetika və nəqliyyat sektorunda həyata keçirdikləri layihələr nəzərdən keçiriləcək. Bundan başqa, mədəni və humanitar əlaqələrin inkişafı da diqqət mərkəzində olacaq. Kapitoliya yaxınlığında Associated Press, Fox News və NBC xəbər telekanallarının ofislərinin yerləşdiyi binanın qapı və pəncərələri mismarlanıb. Bildirilir ki, təhlükəsizlik tədbirləri prezident seçilmiş Joe Bidenin yanvarın 20-sində keçiriləcək and içmə mərasimi ilə əlaqədar görülür. Eyni zamanda ABŞ Milli Qvardiyasının bölmələri Vaşinqtona toplanılır. İnaqurasiya zamanı təhlükəsizliyi 21 min hərbiçi qoruyacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.